Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Azərbaycanın ev sahibiliyi edəcəyi COP29 haqqında Münhen təhlükəsizlik konfransının panel müzakirəsində ətraflı məlumat verib, suallara cavablandırıb. Nazir bütün ölkələri Bakıda keçiriləcək tədbirə qatılmağa dəvət edərək, müsbət nəticələr əldə olunacağına əminliyini ifadə edib. Muxtar Babayev konfransdan sonra yerli jurnalistlərə açıqlama verib. Bir neçə sual anıb Azərbaycanın qeyd olunmuşdu COP29 komandasının qollanmışdı və çalışdıq orada tam aydın öz mövqeyimizi səsləndirək. İnanıram ki, bu iş hələ əy bizim üçün çox bir maraqlı bir proseskidir. Biz öyrənirik daha çox, eşidirik qulaq asırıq və onlar bizə onlar heyvan elədik ki, biz çalışıruq bu gün nə qədər mümkündür çox. İdeyaları, prioritetləri, maraqları billiyək və sonra da bu priorisetləri biz özümüz üçün hazırlamağa başlayacağıq və səsləndirəcəyik. Sə inanıram ki, bu çox uğurlu bir proses olacaq və Azərbaycan da çox çox maraqlı bir layihə, balanın reform keçiriləcəkdir. Xatırladaq ki, Azərbaycanda COP29-un keçirilməsi ilə bağlı qərar ötən ilin dekabrın 11-də Birləşmiş Ərəb Əmirliklərin Duba şəhərində keçirilən COP28-in plenar iclasında qəbul edilib. 2 həftə ərzində paytaxt Bakı 70-80 minə yaxın xarici qonaq qəbul edəcək.